Milli Azərbaycan Tarix Muzeyi və Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondunun birgə təşkilatçılığı ilə keçirilən Xocalı soyqırımının 25-ci il dönümünə həsr olunmuş anım mərasimində tarixçi alimlər, muzey iştirakçıları, media nümayəndələri, Bilik Fondunun əməkdaşları və müxtəlif təhsil müəssisələrinin tələbələri iştirak edirdilər. Əvvəlcə şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbiri giriş sözü ilə açan Milli Azərbaycan Tarix Muzeyinin direktoru Akademik Nailə Vəlixanlı öz çıxışında bildirdi ki, Xocalı soyqırımı tariximizin ən qanlı səhifələrindən biridir. O, Xocalı faciəsi haqqında ətraflı məlumat verərək, bu dəhşətli hadisənin erməni quldur dəstələri tərəfindən törədilməsindən və onun ağır nəticələrindən danışdı. Akademik dinc əhalinin xüsusi qəddarlıqla qətlə yetirilməsi, əsir götürülən insanların isə dəhşətli işgəncələrə, zülm və təhqirlərə məruz qaldığını bildirdi. Bildirdi ki, Xocalı soyqırımı ilə bağlı həqiqətləri dünya ictimaiyyətinə çatdırmaq bizim mənəvi borcumuzdur. Tədbirdə çıxış edən Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondunun aparat rəhbəri Professor İsaxan Vəliyev soyqırım qurbanlarının başlarına gətirilən müsibətlərdən söhbət açaraq Azərbaycan xalqının davamlı olaraq etnik təmizləməyə, soyqırım siyasətinə məruz qaldığını bildirdi. Natiq Xocalı faciəsinin beynəlxalq aləmdə soyqırım aktı kimi tanınması istiqamətində Prezident İlham Əliyevin apardığı ardıcıl və məqsədyönlü siyasətin uğurları, həmçinin Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə 2009-cu ildə başlanmış Xocalıya Ədalət Beynəlxalq Təbliğat Kampaniyasının əhəmiyyəti barədə geniş məlumat verdi. Bildirdi ki, bu kampaniyanın nəticəsi olaraq İslam Əməkdaşlıq Təşkilatı Parlament İttifaqı erməni quldurlarının Xocalıda törətdiyi mənfur əməllərini insanlığa qarşı kütləvi cinayət kimi tanımış və üzv dövlətləri bu faciəyə lazımi siyasi hüquqi qiymət verməyə çağırmışdır. Bakıda oxuyan xarici tələbələri bura dəvət etmişik və biz çox istəyirik ki, bu xarici tələbələr də onlar müxtəlif ölkələrdən gəliblər və bu müxtəlif ölkələrdən gələn nümayəndələr, tələbələr bizim xalqımızın həyatı ilə, tarixi ilə, həm faciəsi ilə, həm xoş günü ilə onlar tanış olsunlar. Tədbirin sonunda Xocalı soyqırımının 25-ci il dönümünə həsr olunmuş anım mərasimində Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin şagirdlərinin ifası təqdim olunmuşdur. Milli Elmlər Akademiyasının Tarix Muzeyi ilə Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondunun çox böyük əməkdaşlıq perspektivləri var və bu perspektiv də bizim aramızda olan konkret baz isə əsaslanıb. Universitetlərimizdə, ali təhsil ocaqlarımızda təhsil alan xarici tələbələr burada iştirak etdilər. Onlar bu hadisə öz münasibətlərini bildirdilər. Xocalı hadisəsini onlar da qınadılar və mən düşünürəm ki, Xocalı hadisəsinin dərsləri hələ tarixçilər və siyasətçilər, hətta hüquqşünaslar tərəfindən uzun müddət tədqiq ediləcək.